AI92 markalı benzinin 1 litrinin qiyməti 5 qəpik, dizelin qiyməti 10 qəpik qaldırılıb. Today Press TV xəbər verir ki, bu barədə Tarif Şurasının məlumatında bildirilib. Eyni zamanda elektrik enerjisi və təbii qaz üzrə sabit tariflər də müəyyənləşdirilib. Bildirilib ki, elektroenergetika haqqında və 2026-cı il yanvarın 1-dən qüvvəyə minən yeni qaz təchizatı haqqında qanunlara əsasən istehlak səviyyəsindən asılı olmadan sabit xarakterli xərclərin istehlakçılar arasında balanslı şəkildə bölüşdürülməsi məqsədi ilə sabit tarif müəyyənləşdirilib. Qeyd edək ki, elektrik enerjisi və təbii qaz təchizatında abonentlərdən hər ay sabit ödənişlərin alınması bir çox ölkələrdə tətbiq olunur. Beynəlxalq təcrübədə sabit ödənişlərin tətbiqi istehlakçının istifadə etdiyi elektrik enerjisi və təbii qazın miqdarından asılı olmayaraq infrastrukturun saxlanması, xidmətlərin göstərilməsi və digər əməliyyat xərclərinin qarşılanmasında mühüm əhəmiyyət kəsb edir. Tarif Şurası tərəfindən elektrik enerjisi üzrə aylıq sabit tarif əhali və birfazalı təchizat sxemi ilə enerji istehlak edən qeyri-əhali istehlakçıları üzrə 1 manat, 3 fazalı təchizat sxemi ilə enerji istehlak edən qeyri-əhali istehlakçıları üzrə 3 manat müəyyənləşdirilib. Təbii qaz üzrə aylıq sabit tarif isə əhali və məişət qaz qurğuları ilə qoşulan qeyri-əhali istehlakçıları üzrə 1 manat, sənaye qaz qurğusu ilə qoşulan qeyri-əhali istehlakçıları üzrə 3 manat müəyyənləşdirilib. Qərar 2026-cı il yanvarın 1-dən qüvvəyə minir. Bu qərarla bağlı sakinlərin fikirlərini öyrəndik. Bugün müəyyən benzinin qiyməti artırırsa, sabahları çörəyində qiymət artacaq. Beləliklə havanın da qiyməti, suyun da qiyməti artacaq, hər şey artacaq. Çox vallahi pis təsir eləyəcək. Özüm də 490 manat maaş alıram. Özüm də kirədə yaşayıram. Ola bilər, düzdür, qiymətlər biraz qalxa bilər, taksi pulu, produktdan gətirəcəklər, deyəcəklər ki, belə qalxdı, belə qalxdı. Onların da bu vəziyyətdə nə deyə bilərik biz onlara ki, yəni qiymət qalxıb, biz də qaldırırıq. Daha benzin qalxıbsa, o da biraz qalxar da qiymət. Gediş haqqı. Namiq Abbasov, Today Press TV.